Bu arada dostlar bunu da diyeyim ki videodaki lazımlı programlar açıqlamalarda var. Salam dostlar, herkese. Mən Məhəmməd və bugün sizlerle bildirəcəyəm. Bugün Android'de arxadakı green screen videoları necə silmək olar onu göstereceğim. İlk önce bizə lazım olan programlar KineMaster və SnapTube'dur. Əslində SnapTube o videoyu yükləmək için lazımdır bizə. Yəni məndə video var. Video yükləməyin necə olar da onu da başqa bir videoda sizə öyrədəcəm. Nəysə, ilk öncə biz bir dənə arxa fon video. Yəni deyəlim ki YouTube'a bir dənə video çəkmişik. Məsələn bunu qoyaraq deyək ki bu indi bizim videodur. YouTube'a atacağımız videodur. Sonra burada mediaya girib bunu qoyuruq. Sonra burada layer var. Layer'a basıb mediaya gəldirik. Buradan o green screen videomuzu seçirik. Buradan chroma key'ə basırıq dostlar. Chroma key'ə basıb bunu enable'ı açırıq. Və bunu buradan ayarlayırıq. Mən ayarlamışdım. Yəni siz də ayarlamasanız da onsuz özü ayarlanır yəni. Baxaq indi. Sonra bunu gətiririk alta. Bu bir dəqiqə. Biraz ayarlayaq, baxaq. Necə oldu? Aha, bu da pis oldu. Onda bunu biraz seçək. Bunu da bununla. Baxaq indi. Aynen, belə oldu dostlar. Neyse dostlar, bu videomuzdan bu kadar. Yaxşı baxın, bay bay.